Salam dostlar, hər vaxtınız xeyir olsun. Eee dostlar, ilkincə xahiş edirəm, qadınlar və az yaşlılar baxmasın. Çünki mən burada ağır söz işlədəcəm, yəni söyüşlər söyəcəm. Çünki mən buradan xəbərdarlıq göndərmişiz ki, hamımız təşmənin yox, bir neçə qardaşlar Azərbaycan xalqına zülm olsa, onun cavabı ağır sözün işlərlə veriləcək. Vilayətindən tutmuş, İlhamlıqdan tutmuş Mərhəmanın sonra e, polis rəisləri, xalqımızı zülm edən polislər. Başa düşdünüz? İndi obşul polisdər deməsə də xalqımıza zülm edən polislər ən azından. Yəni indi sizə mən bir şey təqdim eləyəcəm, ona baxın zəhmət olmasa. Məhkəməni gözlə. Dedim mən ki, məhkəmə Həqiqətən məhkəməyə, məhkəməyə hələ səninindən sonra desən ki, bir ay hələ məhkəmə təzələşdirirəm. Deyirəm bu insanın qan axı, qan axma, qan qusu. Mən özüm görüb gəlmişəm bunu. Milan klinikasından çıxdım, qan qusurdu, qan qusdu. Mən oradan başyalulu getmişəm oraya ki, bərim bu adamı qan qusur bu adam artıq, bu adam artıq, tarın ömrü qalmır. Vermədilər, siz mənə vermədilər. Mordun qabağını mənim. 2018-ci ildə həyat yoldaşımı Gəncə həbsəsindən qınafsız yerə, heç bir suçunağı olmadan 227-sində Nizam polisinin aparıb ordan da götürüb yatırdı Bakıda bandedizinə. Heç bir günahı olmadığına, heç bir günah olmadan 8 ay ərzəsini işitmədiyimizi görmədin. Ağrı xəstəliyi ilə Məhdəxəncənin gətir-batdıb özlərinin xəstəxanasına mən mərhum prokuratura gedirəm. Gün ağsız yerə getdim qapılarına, telegramlar atdım. Bəlkə 1000 dənə telegram atmışam hamısına, hamısına bütün prezident aparatına, prokuraturaya, ambusmana, mehmanxanaya, hər yerə, hər yerə. Qızıl Xaç cəmiyyətinə, yani Avropa hər yerə telegramlar atmışam, getmişəm ayaqlarımla getmişəm qapılarına. Yalvarmışam ki, xəstədir, günahsızdır, 52 yaşı var. Ev sahibidir, ailə sahibidir, 2 dənə uşaq tərbiyə edib, nəvə sahibidir. Adamın günahı yoxdur. Xəstə adamdır. Məhkəməyə qədər heç olmazsa deyin mənə istıqlaqlığımla. Mən onu ayağa durquzum. Günahı varsa da, qaparım, yenə cəzasını gətirəm. Amma xəstəliyi ilə ölüm hökmü verməyin mənim ərimə. Onlar məni eşitmədilər. 2 gün bundan əvvəl mənim ərim düzdüm mədəsinən qan axma oldu. Qanxudu. Mənim yanında. Mən orada onun da yanında idim. Mən getdim Olxan Hacı sıbonlu şərəfsizlərin Eldar Rəhmadovun o verənxanaların Allahsızlar idarəsinə getdim ki mənim ömrüm qan qusurunu onlar verin. Mən <laughs> çatmışdınız. E, M8 mayda ağrıcı növlər idarəsinə dağılmışlarına. Getdim ki son nəfəsini verin bunu mənə. Qocaamsa balasının içində son nəfəsini verin. Qocaamsa balasının əlinə dəysin. Vermədi oğlum, vermədi. Dedi gözlə məhkəməni. Gözlə məhkəməni. Dıraqsız adam məzdədir. Dıraqsız adam. Əsl iknaq qaq çöldə rəmir. Qurbanov Rami radi 28 mayda qalib edir. Proktor özü, özü, Vugannəsi özü mənə dedi. Özü mənə dedi ki, "Ramil, Ramil sənin ərini və qeyrilərini gətirib bura mənə təhvil verib. Ona görə günah olsa da, günah olsa da o çöldədir, azadlıqdadır. Çünki o satqındır. O satqını Gəncə əhlindən, Gəncə cəmiatından nə qədər uşağın evini yıxıb salıb içəri. Bundan artıq mən nə deməyəm oğul? Bizim dövlət qanunlar işləmir qanunlar işləsəydi cinayət olsaydı cəzası da olardı cinayət olmadığıma görə bax burdadım bax burdadım nöqtədə gəlmişəm əhrimi götürüb aparıb Gəncədə təbrəyə qoymağa indi gəlsin Oxan Hacib Eldar Nəsibov o şərəfsizlər o alçaqlar o Eldan Əhmədov gəlsin indi məhk məhkəməsini şeydə Gəncə və ya Səvinçkəndə gəlsin indi gəl bu sanclıqda gəlsin Onların Allah belasını versin. Hər iki cəhanda balalağından çəkdirsin. Evladlarından çəkdirsin. Əzizlərindən çəkdirsin inşallah. Mənim balaqlarımın axı, mənim axım. Ölənə qədər Orxan Hacıy sənin üstündədir. Qurban Nəsibov sənin üstündədir. Eldar Rəhmədov sənin üstündədir. Vəzakir qalı olsan sənin üstündədir. Mənim bunu atmayacaq sözüm var, doğru. Və olan oldu. Onlar mənim onurğamı qırdılar. Onlar mənim evladımı da atasını oldular elimdə. çöreğini aldılar. Onlar benim evimin direğini yıxdılar. Onlar beni eşsiz eşsiz koydular. Yurtsuz yuvasız koydular. Kiraları attılar. Onlar benim oğlumun təsirini yarımçıq koydular. Bununla artık ne deyim? Bir kadına, bir anıya ne kadar istiyorlarsa da onlar beni elədiler bunu. Onlar beni elədiler. Onlar mangurttular. Onlar kan çendiler. Onlar vahşidiler. Onlar insan eti yer. Bir insan kanı içirlər. Onlar normal tabiatta Allah'ın verdiği nimetten qidalana bilmirlər. Var mangustlular oq. Var mangustlular. Ha hə, dostlar, gördünüz də yəni ananın fəryadını, Gəncə e, bu Gəncədə baş veribdi bu hadisə. Deməli e, bu ananıza e, bu haqsızlıq olubdu və bunu da mən faktlarla, sübutlarla göstərdim ki, bu videoda çəkirəm. Və e, burdan da həmin o söyüşləri niyə söyürəm, niyə təhqir eləyirəm, yəni faktlarla, sübutlarla çıxıram, göstərirəm və yəni söyəcəm, həm əşədə söyəcəm. Demişəm ki, Azərbaycan xalqına qarşı hər hansısa bu tipli haqsızlıqlar olsa, çıxacam ananızı, bacınızı, arvadınızı, qızlarınızı, gəlinlərinizi hamısını söyəcəm. Sonu ölüm belə olsa, kəlləbə buradan getsə, bə buradan, yenə də söyəcəm. Bax bunu bir dəfəlik qulağınızda sırğa eləyim. Mən xalqın səsiyam. Siz tənqidi eşitmirsiniz, məndən məcbur çıxırıb təhqirin istifadə eləmir. Mən də xalqın səsiyəm, xalqın evladıyəm. Kiçim çatdı. İndi bu ana fəryad elədi, hər kəs gördü. Bu anadır mənim anamdır. Bu anadır mənim anamdır. Bu anaya kim haqsızlıq eləyitsə, bu hansı ki adlarımı çəkdirir. Bu işin içində kimlərin əli varsa, sikim hamsının arvadına. Sikimhamsının anasını, sikimhamsının başçısını, sikimhamsının belə, nə bilmirəm, evindəki lifçik taxanları sikim. Bax bu qadının e, başına gələn hadisədə kimlərin əli varsa, kimlərin əli varsa? Gəncənin polis rəisi qarşı, Nəmlimizra hakiməti qarşı, kimlərin əli varsa? İçi İlğam Əliyev qarşı hamısı. Sikimhamsının arvadını, sikimhamsının qızını, nəslini, nə bilə, hər şeyini sikimdə, hər şeyini. Başa düşdünüz? Başa düşdünüz? qandon oğrularlar bu ananın fəryadı o deməkdir ki o mənim anamdır siz mənim anamı o günə qoyursunuz mən də sizin ananızı sikirəm başa düşürsüz mən də sizin ananızı sikirəm